Bilirsiniz ki, Fatimiyənin yaranma səbəblərindən biri və başlıcası insanların ələl-i səlamı tənha buraxması idi, tək qoyması idi. Niyə görə insanlar övliyaları tək qoyur? Tarix boyu övliyalar cəmaat içində qərib olur. Bir sıra səbəblər var buna. Səbəblərdən biri budur ki, övliyalar insanları çox uca, yüksək zirvələrə çağırırlar. Çox yüksək hədəflər müəyyən edirlər insanlar üçün. Cəmaat içində də zirvəyə can atanlar az olur. Heç bir peyğəmbər və heç bir imam hədəf olaraq insanlara maddi rifahı göstərmirlər ki, sizin maddi təmin edəcəyi yağ bal içində yaşayacaqsınız. Sadəcə, bir dənə məsələn insanlar nəzərdən qaçırır, bir məsələdə insanları şeytan yoldan çıxardır, o da budur ki, bu zirvəyə, mənəvi zirvəyə doğru düzgün hərəkət etmə prosesində maddi problemlər avtomatik həllini tapır, ondan daha yaxşı tapır. Bunu başa düşə bilmirlər. Quran buna işarə edir. Ləv ənnə əhləl qura amənu və təqav ləfətəxnə aleyhim bərakatim minə səmaə vəl ərz. Bir şəhər ahalisi, insanlar iman gətirsə, təqvalı olsaydılar, o hədəfə doğru, uza hədəfə tərəf hərəkət eləsəydilər, yerdən göydən bərəkət yağdırardıq. Maraqlıdır ki, təkcə maddi sərvət demir. Bərəkət, yəni sərvətdən yararlanma imkanı həm də. Həm maddi sərvət, adam var, sərvəti var, amma yararlana bilmir, keyfini çıxarda bilmir. Bərəkət budur. Bərəkət budur ki, faydalı və bol ruzu verərdi Allah sizə. Xanım Zəhra hər iki məsələyə aydınlıq gətirdi. Həzrət Zəhranın ziyarətinə gələndə dedi ki, cəmaat gəlmişdi bir qisim. Dedi ki, niyə Əlidən üz çevirdiniz? Vallahi dedi, özü deyir, bax bu tarixdə var. Vallahi ona görə üz çevirdiniz ki, onun qılıncın itliyindən və tələbkarlığından qorxdunuz. Ondan sonra deyir, amma Əli özünə qarşı tələbkardır, sizi zorla aparmayacaqdır. Əli sizi aram-aram, ruhunuz incimədən aparacaqdır. Övliya zirvəni göstərir, əlindən tutur, deyir, yavaş-yavaş gəl, haracan gəldin, gəldin. Və bu prosesdə də sənin maddi həyatında səhmana düşür. Əksinə bilirsiniz, kimlər gəldi cəmaatın başının üstünə, qılınc qamçı əlində cəmaatı günahdan çəkindirən adamlar. Belə adamlar hamıdan radikal olur. Ay, din filan, günah olmaz filan, Allah lənət eləsin filan eləsin. Övliyalar belə deyil ki, övliya deyil, günah elədim, görmədim ki mən. Eybi yoxdur, xəta elədim, səhv elədim. Hədəf odur, yavaş-yavaş gedək, büdürədin eybi əlindən tutur, qaldırır. Gəl gedək, davam eləyək. Bir bunu dedi, bir də bu ayəni oxudu Həzrət Zəhra, mən dediyim ayəni. Ləv ənnə əhləl qura. Amənu və təqav. Əgər imanlı olub təqvalı olsaydınız, yerin göyün sərvəti neyməti sizin ixtiyarınızda olacaqdı. Ələl-əsəlam 5 il xilafət elədi, xilafətdə oldu da, yəni xəlifə oldu. Bu 5 il ərzində bir üstə neçə dənə müharibə oldu? 3. Tədinən elə döyüşdə keçdi. Amma dedi ki, mən cəmaatın mənzil və minimum qida ehtiyacını təmin eləmişəm. Yəni sözündən belə çıxdı ki, mənzilsiz və çörəksiz adam qalmayıb mənim məmləkətim. İmam Zaman zuhur eləyən vaxt oxuyunda o dövrün xüsusiyyətləri, ideal cəmiyyətin xüsusiyyətləri, maddi rifah, maddi təminat, elmi inkişaf. Bunun hamısı təmin olacaq. Sadəcə övliyalar buna hədəf qoymur qarşısına. Cəmaatı çaşdıran budur. Övliya insana qiymət müəyyən edir. Sən çox ucasan, dünya xırda məsələdir, kiçik məsələdir. Hədis buyurur ki, sizin bədənlərinizin qiyməti cənnətdir, bədənləriniz. Bədənin qiyməti, cismimizin qiyməti cənnət, nəinki ruhumuzun. Din deyir ki, dünyanın rəyindən çıxar, cəmat deyir, vay, elə bilir, din deyir ki, kasıb yaşayın. Arada deyir, kasıb yaşayınla dünyanın rəyindən çıxar, tamamilə fərqli anlayışlar. Şeytan bilmirəm, nə edir bizim zəhniyyətimizdən? Deyir, rəyindən çıxar, sonra varrol stressiz yaşar. Biri var, dünyanı sevirsən, buyum var, qorxursan, vay, əlimdən çıxacaq. Biri var ki, həm varoldur, həm də aramsan, stresssiz yaşayırsan. Deyir, hamısı əlində olsa, sevinmirsən, hamısı əlindən çıxsa, qəmlənmirsən. İkinci səbəb ki, cəmaat övliyaları tək qoyur, ona görədir ki, övliyalar həm hədəfləri alidir, həm hədəfə gedən yolları da hədəflərinə uyğundur. Ancaq məqbul vasitələrlə insanlar aparırlar. Biz necə, adamlara çox dəyər verirlər. Adamlar da ona görə getmir ki, onsuz da sözündən çıxsam heç nə eləməyəcək. Peyğəmbər vəfat elədi, Həzrət Əl-Əsəlam dəfn işi ilə məşğuldur. Niyə görə? Gedə bilərdi, orada o da siyasi oyunlarda iştirak eləyərdi, öz işlərini görərdi,
Deyərdi, elə Allaha görə inirəm, amma Həzrət Əli dayanıb kənarda görə cəmat nə inəcək? Xanım Zəhra deyir ki, məsələn, imam kə məsələl Kəbə. İmam Kəbə kimdir? Oturmalı, gəlməlidir. Həsən otur, görüm, gələcəklər. Bax, obrlər ovlayır yolda. Obrlər hər variantdan aparır. Zorla, yolda tutub öldürməklə, şeyləməklə olmur. Rəqibləri bu şəkildə. Bu imamət siyasətidir, bu vilayət siyasətidir. Bunu başa düşmək üçün min ildir fürsət verilir, insanlar başa düşmür. Bunu adi qaydalarla izah eləmək mümkündür. İmam cəmiyyət istəyir, o cəmiyyət ki, yetkin cəmiyyət olsun, onun addımlarını anlasın və başa düşsün. Fatimiyyənin yaranma səbəblərindən biri və başlıcası insanların əl-ələ salamı tənha buraxması idi, tək qoyması idi.